Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq, ünsiyyət edək. Yaradanımızı tanıyaq. Hər şənbə saat 11-də Radio Space-də İmam Nuruna doğru. Hörmətli ünsiyyət sevərlər, Qurani Kərimin Zariyat Suresi 56-cı ayəsində Rəbbimiz Uca Allah buyurur. Mən insanları və cinləri mənə ibadət etmək üçün yaratdım. Nədir ibadət? Nə üçündür? İbadət dedikdə nə nəzərdə tutulur? İbadətdə olmaq və ya ibadətdə olmamaq insana nə verir? Hörmətli dinləyicilərimiz, bugün həmkarım Günel Mönsumov ilə diqqətinizə çıxardığımız söhbət bu suallar ətrafında olacaq. Eləmi Günel? Bəli, Solmaz xanım, əziz dinləyicilərimiz, sabahınız, hər vaxtınız xeyirli olsun deyirəm. Və mövzumuz həqiqətən də çox aktualdır. Mövzumuzla əlaqədar olaraq suallarınız varsa, əziz dinləyicilərimiz, nömrələrimizi sizin diqqətinizə çatdıran bir daha 596-7104 bizim əlaqə nömrələrimizdir. Buyurun, zəng eləyin və mövzumuzla əlaqədar olan suallarını bizim qonağımıza ünvanlaya bilərsiniz. Qonağımız isə ilahiyyatçı Ağa Müəllim Hacı Bəlidir. Xoş gördüyü Ağa Müəllim sizi. Çox sağ olun. Ağa Müəllim, Günel, icazə versən bir sual buyurun, mən verərəm, olarmı? Ağa Müəllim, müqəddəs Quran ayələrindən məlum olur ki, yaranışdan hər bir şey ixtiyarı və ya qeyri-ixtiyarı ibadətdədir. Nədir ibadət? Geniş mənada yanaşsaq, ibadət necə başa düşülməlidir? Buyurun, Ağa Müəllim. Rəhimlərin rəhimlisi olan Qadir Allahın adıyla. İbadət kəlməsi ərəb mənşəli bir kəlmədir. Təbii ki, bəzi kəlmələrin özəl mənalarına diqqət yetirmək, xüsusən də fərqli dillərdən dilimizə çevrildiyi zaman fərqli anlamlara yönətmək mümkün olur. Amma məsələ dinlə, İslamla, Quranla bağlı olduğuna görə
Bu kelimelerin bu kalplerin içerisine, manasına, mana vadilerine çok dakik, dürüst yönelmek lazımdır ki alabileceğimiz o güzellikler de bizi doğru yola yöneltsin. Bu bakımdan ibadet kelimesi de İslami bir termin olarak sırf manası birçok şeyleri ihtiva eder. Tezim etmekten kulluk etmeye kadar büyük bir mana çalaklarını ifade eder. Ama ifade ettiğiniz gibi biraz önce de okuduğunuz ayeden de ayenin ışığında veya da kölgesinde meseleye bakmış olsaydık göreceğiz ki ister dünyamızda, ister kainatta, ister de alemler içerisinde var olan her şeyin içerisinde hususi ve özel bir nizam, intizam var. Yani ister bu bir atomun içerisinde olsun, ister bir zerrenin içerisinde olsun, ister de nehenk planetlerin içerisinde olsun. Her şeyde bir gaye var, bir hedef var, bir nizam var, bir intizam var. Aslında bu bağlılık, bu rabite, bu birlik, varlık alemin içerisinde bu ahenk aslında onun bir yaratıcılık tarafından var edildiğinin en büyük ve muhteşem bir delilidir. Bu bakımdan ağırlı ve mütefekkir insanlar, düşünen insanlar bu meselelere baktığı zaman etraf ve onu ihat eden kainat ve içerisindeki mevcudata ve müşahideler içerisinde, tedgatları içerisinde insan daim bu şeyleri görür ve seyredir ve bu nizamı gördüğü zaman gerçek manasıyla imanı daha da artır ve çoğalır. Açığı bir hakikatin de üzerine durmak isterdik buradaki. Vehiy süfresini önümüze açan Rabbimiz ilk önce Hazreti Muhammed Mustafa Aleyhisselatü Vesselam'a, o güzeller güzeli peygamberimize hem de bunun bir üslubunu, talimin, terbiyenin bir metodunu da öğretmişti. Bakın sevgili peygamberimiz ilk önce Kur'an'dan önce insanlara imanı öğretirdi. Ayeler nazil olduğu zaman Kur'an ayeleri insanların imanını artırırdı. Ve bu bakımdan günümüzün, çağımızın insanları var. Çok bilgili de ama imanı artmıyor. Demeli her açıda bir sehfimiz, bir hatamız var. Təlim çok önemlidir ve neyi ifade edir dediğimiz zaman ibadetin temel esası bir ilme bağlıdır. Ve açığı dikkatinizi çok önemli bir şeye çekmek isterdi buradaki. Kur'an-ı Kerim'in ümumiyetle birçok ayelerinin farklı mevzuların üzerinde durduğunu biz görürüz. Mesela ibadet dediğimiz zaman ağla veyak dediğiniz gibi gelen namaz çok insanların ağlına gelen. Oruç ve tabii hac ki, ha bu çok önemli ibadetlerdi. Bu ibadetleri biz böyle diyelim bir tarafa elimizin dalınca hiç atmağa hakkımız yoktu. Ve çünkü Kur'an-ı Kerim'in onlarla ayeleri hususen namazla zekatla bağlı 32 yerde emir verilmesi var. Veyahut da 31 yerde mesela Kur'an-ı Kerim'in taharetle temizlenmeyle bağlı emri var. Aynı zamanda Kur'an-ı Kerim'in diğer oruçla bağlı 4-5 yer dahi vesaire farklı hacla bağlı ve diğer ibadetlerle, zekatla, humusla vesaire ibadetler bağlı ayeleri var. Ama daha önemli bir şeyin üzerinde Kur'an-ı Kerim dayanmaktadır. Çok mühim bu meseledir. Kur'an-ı Kerim tekriben 500'den artık yerde bir mevzunun üzerinde dayanır. Bu mevzunun adı tefekkürdür. Bakın, düşünme ve düşünce gerçekliği ve Kur'an-ı Kerim'in üzerinde durduğu ve aynı zamanda bu bizi düşündürmelidir. Hatta namazımızın içerisinde biz düşünmeliyiz. Böyle ifade edeyim ki bugün bazen 30 yıl, 40 yıl, 60 yıl bile ibadet eden bir insan ne için benim bir rükümde iki secde var? Farkına varmadan eğer bu ibadetlerini yerine getirirse açığı o insan bağışlasın ki 30 yıl, 40 yıl sadece idman eləmiş olur. Namaz kılmış, namazı ikame eləmiş olur. Ahmet, bu bakımdan, neden iki rükettir? Ne için gerçekten bu bir rüketin, bir rüketin içerisinde ne için iki secde neyi anladır bize? Bu bize hansı ibadetin mesajlarını verir? Hansı düşünce o aleminin kapaklarını, kapılarını bize açır? Bunlar tabii ki insana, insan hardan gelmişsen? Biz yedi ezamızla bedenimizin mühürlü torpağın ve insanlığın anasının bağrına vurduğumuz zaman ben torpaktan yaranmışam. İlk secdenin ilk mahiyetidir. İkinci suala ise ikinci secdemiz cevap verir. Benim son gideceğim yer yine torpaktır. Bakın beşikten tabuta ve böylece bir rehimden aynı zamanda ikinci bir rehime gidecek yolumuzun o yol haritasını çizen Kur'an bizi düşündürmelidir. Eğer namazımız bizi düşündürmürse, tuttuğumuz orucumuz bizi düşündürmürse, verdiğimiz zekat bizi düşündürmürse onda veren elin alan elden daha hayırlı olduğunu düşünebilmeyeceğiz. Bu bakımdan bir Müslümanın gerçekten Müslüman şahsiyeti kazanması için, onun İslam'ı hayata gerçek manasıyla yanaşması için bu tefekkür kapısının açılmasına, bu tefekkür hazinesine sahip olmasına ihtiyaç var.
Bütün ibadətlərin əslində təməli buradan başlayır. Bu baxımdan İslam böyükləri bu təlimə başladıkları zaman bir ibadətdən öncə onun şuurunu insana verginə. Yoxsa biz namaz çox ucuz bir ibadət deyil ki, sən onu kiməsə söyləyərsən, sözün elə sözdə qalar. Sevgili Peyğəmbərimizin özəl metodları var. Gəlin diqqət yetirək. Ali Aleyhissalatu vesselamın o iki cahan sərvəri Aleyhissalatu vesselamın balaca uşaqlara təlim verdiyi zaman bir gerçəkliyi görürük. İlk nəyi öyrədərmiş Allahın Resulü? Bəlkə dedik, imanı öyrədərdi. Doğrudur. Öyrətdiyi imanın içərisində 3 ana qanat var. Sevgili Peyğəmbərimiz balaca uşaqları hətta 8, 9, 10 yaşında o gənclər yanlarına gəldiyi zaman onlara ilk dəfə hətta dünyaya gələn bir körpüyə qulağına əzanı oxuması, iqaməni oxuması, ilk dəfə dünyaya mərhaba demiş, salam demiş bir insana, təzizə gəlmiş bir cənnət mələyinə, ey insan, sən Allahın məxluqusan, oradan gələn insana Allahı xatırladır, Allahın varlığını, böyüklüyünü, yəni əzanı söyləməklə və iqaməni söyləməklə ilk gələn o müsafirə bu həqiqətləri çatdırır. Və biraz öncə ifadə elədiyimiz kimi, Qur'an-ı Kerimin tam 31 yerdə üzərində durduğu bir təmizlik mövzusu var. Qur'an'ın ilk inən ayələrində də, Müddəssir surəsində də biz bunu görə bilirik. Paltarını, libasını təmizlə hökmü ilə bədən təmizliyi, söz təmizliyi, düşüncə təmizliyi. Bu ibadətin çox önəmli bir tərəfidir. Bugünün, çağın, 21-ci əsrin eşiğində olan elm adamları tip, təbii ki, təmizliyə, bu nəzafətə bu qədər diqqət yetirir. Amma dəvə dövrünün insanlarına Nəbilər Sultanı sallallahu aleyhi ve sellemin getirdiği o böyük kültür, o böyük səmavi mədəniyyət, o səmavi süfrənin içərisində istifadə etmək üçün insanlara təmiz olun, gəlin əmri verilirdi. Yəni sadəcə olaraq orada bir paltar təmizliyi deyil, amma paltar təmizliyinə xüsusi Qur'an-ı Kerim diqqət yetirir. Bədən təmizliyinə xüsusi diqqət yetirir. Və eyni zamanda sözün təmizliyinə, eyni zamanda insanın vəfasına, insanın qəlb və ruh təmizliyinə, o duyğuların təmizliyinə Qur'an-ı Kerim həssasiyyətlə yanaşır və bir müsəlmanın o şəxsiyyətini, o iman ağacının meyvə verməsi üçün təbii ki, bu təmizliyə böyük bir ehtiyac olduğunu ortaya qoyur. Bu baxımdan ibadət dediyimiz şeylər çox geniş, olduqca dərin-dərin qatları ehtiva etməkdədir. Hətta namaza qədər getdiyimiz dövrdə çox böyük yollarımız var. Zəkata getdiyimiz dövrdə böyük yollarımız var. Məsafələr qət olunmalıdır. Bu baxımdan bir müsəlman düşünməli və daşınmalıdır. Gerçəkdən mən nə üçün varam bu dünyada? Çox-çox dilə gətirdiyimiz, üzərində durub təkrar etdiyimiz bir həqiqətdir. Biz özümüz bu zamanı seçmədik. Ailəmizin içərisində qız mı, oğlan olacağımız özümüz seçmədik. Saçımızın rəngini belə, başımızın içərisində olan bilikləri belə, bizə aid olan genetik xüsusiyyətlərimizi, şifrələrimizi belə biz seçmədik. Onu seçmədik, bunu seçmədik, seçmədik və bütün bu seçim imkanları bizə müəyyən bir dövrdən sonra verilir. Deməli, bir zamanı da özümüz seçməmişik, millətimizi özümüz seçməmişik, vətənimizi özümüz seçməmişik. Bizə bunlar hamısı əta olunub, verilib bir əmanətdir. Bizə düşən bu əmanəti qorumaqdır. Baxın, ibadət sözü burada bizim imdadımıza çatacaq. Ey insan, Qur'an-ı Kerim bizə nəyi buyurur bir yerdə? Ya yuhannasu ubudu rabbakum allazi khalaqakum wallazina min qablikum la'allakum tattaqun deyir. Al-Baqara surəsində keçən bu ayə bizə müthiş bir yol açır. Düşüncələrimizə yol açır, hisslərimizə yol açır. Həyat qaplarımızın ağzını açır, önünü açır, bütün sədləri önümüzdən götürür, bizə fövqəladə şəkildə bir düşünmə imkanını verir. Ey insanlar deyir, Qur'an-ı Kerim ey möminlər demir. Ümum olaraq yer kürəsində insanlıq ailəsinə zirvədən səslənən uca Qur'anımız səslənir. Ey insanlar, sizləri və sizlərdən öncəkiləri yaradan Rəbbinizə ibadət edin. Bəlkə siz qurtuluş içərisində təqvaya sahib olasınız. Baxın, deməli biz burada önəmli bir xəritənin açıldığını görürük. Deməli, Allah bizdən ibadət etməmizi istəyir. İbadət nədir? Və yaxud dedi ki, təzim etmək, bir də qulluq etmək. Biz məxluquq, yaradılmışıq. Fitrətimizdə ibadət, itayət ehtiyacı var. İslamın hədəfi insan içərisindəki olan fitri dəyərləri, fitri gözəllikləri tərbiyə edərək onu Allaha təslim etməsi üzərində dayanır. Əgər İslam əlindən tutan insan, İslamı daşıyan insan bu gözəlliklərə sahib olduğu zaman ixtiyari olaraq seçim içərisində haqqı tərcih edəcək və həqiqi qul olacaq və qulluğunu Allaha edəcəkdir. Amma Allahdan kənar özünün nəfsi və şeytanı istəklərinə uyan bir insan isə
öz fitrətinə qarşı, öz istək və arzularına qarşı gerçəkdən çıxmış müxalif qalmış olur və beləcə də istəmədən könüllü olaraq Allah qorusun nəfsinin və yaxud da dünyanın və yaxud da dünyadakı varlıqların qulu olma dərəcəsinə gəlib çatır. Allah bizi öz nəfsimizə buraxmasın inşallah. Solmaz xanım bunu hər zaman dönə-dönə qeyd edirdi. Allahın ipindən bərk sarılaq. Həqiqətən də Allahın ipindən bərk sarılsaq bu qədər çətinliyimiz bəlkə də olmaz. Ağa müəllim, siz bu ayəni əlbəttə ki daha yaxşı biləcəksiniz, amma mən dinləyicilərimizə xatırlatma olsun deyə Həcc surəsinin 18-ci ayəsini sizin də diqqətinizə çatdırım. Ey insan, məgər göydə və yerdə olanların, bütün canlıların, günəşin, ayın və ulduzların, dağların, ağacların və heyvanların, insanların bir çoxunun, möminlərin Allaha səcdə etdiyini görmürsənmi? Bəli, ağa müəllim, bax, Allahın yaratdığı hər şey Allaha səcdədədir, ibadətdədir. Bircə insanların bəzilərindən başqa. Niyə görə insanlar yaratdığına tabi olmaq istəmir? Onun qurduğu nizama uyğun yaşamaq istəmir. Gəlin bax, ibadətdə olmayan, olmaqdan boyun qaçıran insanların halından danışaq. İbadətdə olmayan insan nəyi itirir və yaxud da ki, nəyi qazanır? Çox önəmli bir məsələni qabardırsınız, Allah razı olsun. Təbii ki, oxuduğumuz ayədə Allah insanı yenidən düşüncəyə, təfəkkürə dəvət edir, oyanmağa, dirilişə dəvət edir. Çünki bizim diqqətimizi dağlara, çünki dağlar həmişə ehtişamı ilə insanın gözünü gözünə fərqli bir yönləri ilə, yəni o böyüklüyü ilə, əzəməti ilə bir fərqlilik gətirir. İnsan dağa baxdığı zaman, hətta dağın zirvəsi filanı deyildiyi zaman insanda qeyri-adi hisslər formalaşır. Eyni zamanda Qurani Kərim insanı dünyada da həbs eləmir, insanı biraz dünyadan yüksəkliklərə götürür və səmanın qatlarına götürür. Və səmalardakı o boşluq yoxdur əslində, oradakı varlıqlarla bir rabitə halına gətirir. Eyni zamanda bizi o böyük imperator olan günəşə, o 9 planetə rəhbəri ilə günəşə götürür, diqqətimizi ora götürür. Ondan sonra və ondan böyük daha nəhəng planetlərə götürür və böyük bir kainat çapında hər şeyin Allaha ibadət etdiyini, ona təsbih etdiyini, ona zikir etdiyini görür və göstərir və beləcə yönəlir insana. Ki, ey insan, sən o Əleyhissalamın gözəl bir ifadəsi var ifadələrinin içərisində ki, özünü kiçik sanma, sən içərində aləmləri daşıyan bir varlıqsan. Madam ki, ey insan, sən kainatın ruhusan, kainatda hər şey Allaha baş əyir, ona səcdə halında, ona rükü halında, ona təsbih halında olduğu zaman, sən buna ən çox layiq olan birisi sən olduğun zaman, nə üçün gerçəkdən səni bu gözəliklərdən uzaqlaşdırır bəzi dünyavi istəklərin, arzuların və hisslərin? Və burada insan dediyimiz o varlıq önümüzə gəlir. Aha, deməli, Qur'anın və İslamın o dərtlərə dərman olan yönü buradadır. Həqiqi Qur'anla həşir nəşir olmuş, İslamı dəyərlərə sarılmış, gerçəkdən anlayan, sadəcə oxuduğu qırtlağından aşağı keçməyəndən danışmırıq. Yəni, həqiqi mənası ilə Qur'anın ayələri ilə dünyasını, mənəvi həyatını tamamilə işıqlandıran, eşitdiyi və bildiyi dəyərlər ilə həyatını qurmağa çalışan bir insan. Çünki eşitdik və itaət etdik Quran-ı Kərim. Eşitdi və üsyan etdik yox. Yəni, Quranın bu üslubu əslində bizə çox önəmli mesajları verərək bizi əlimizdə olan bu nemətləri qorumanın tək yeganə yolunun İslam'a sarılmaq və İslamı əxlaqa sarılmamız olduğunu göstərir. Bu baxımdan sevgili Peyğəmbərimiz Aleyhissalatu Vesselam'ın yenə o metodunu xatırlama məcburiyyətindəyir. Çünki insanın o sözünün dili qutardığı yerdə əslində əməlinin dili, o nəsiyyətin sözü qutardığı yerdə bədəninin dili danışdığı an olur. Yəni insanın əməllərinin dili, o əməlin dilinin söylədiyi bir şeyi Allah rədd eləmir insandan. Bu baxımdan insan üzərinə düşən bir şey var. İnsan nəfis daşıyan bir varlıqdır. Amma bayaq adını çəkdiyimiz varlıqlar onlar yaradılış etibarı ilə bir an olsun Allahın əmrindən çıxsa həyatı sona çatar. Məsələn, dünyamız milyonlarla, milyardlarla ildir ki, günəşin ətrafına eyni sürətlə hərəkət eləməkdə, möhtəşəm bir nizam, istiralvari bir hərəkətdə, bir gəmi olaraq fəza dənizində, səma dənizində üzür və bizi batırmır. Bu qədər evlər, bu qədər binalar, bu qədər nəhəng dağlar filanlar hamısı bunun üzərindədir. Dünyamızın 70% sudur, sudan ibarətdir.
bunun ölçüsünü koyan Allah'tır. Eğer 90% olmuş olsaydı dünyanın su imkanları, onda başımıza neler gelirdi? Veyahut da dünyada oksijen imkanımız var ki, bunun eğer 5% artık olsaydı veyahut da eksik olsaydı, insanlar eksik olsaydı tabii ki nefes alabilmezdi. Artık olsaydı elimizdeki bir kibritle dünyanı yandırardık. Demeli aynı zamanda dünyanın güneşe olan münasebeti, mesafesi ve aynı zamanda dünyamızdaki olan bütün ölçülerin her birisi ilahi bir sisteme tabidir. Bakın bedenimizin ezalarından sadece birinin yerini değişsek, gözümüzü götürüp başımızın üzerine, burnumuz mesela boynumuzun arkasında olsa tabii ki ibezel bir hala gelip düşerek değil mi? Yani varlık aleminin bütün sistemlerinin aslında insan varlığında ihtiva edir. Madem insanın bir ezasının yeri değiştiği zaman insan farklı bir acayip hala düştüğü olursa, onda İslam'ın bir emrine yerine yetirilmediği zaman toplum bağışlar size ilan kimi sürünmeye başlayır. Bu insanların birbirine bugünleri gelmesi, birbirine hürmetsiz etmesi, birbirine karşı bu ihtiramsızlığının tam temelinde İslam ahlakının, sevgililer sevgilisi aleyhissalatü vesselam'ın edebinin olmaması ve çatdırılmaması ve öğrenilmemesi ve tebliğ edilmemesidir. Çünkü o güzeller güzeli Peygamberimiz aleyhissalatü vesselam'ın getirdiği medeniyet insanlığın kurtuluş medeniyetidir. İlk o hitap son nebiye, yani aslında belki de son vehinin ilk muhatabı olan eshabı da bu meselede çok kabağa gittiler. Onlar karanlık bir dünyanın insanlarıydılar ama az zamanda çok şeyleri elde ettiler. Bir gün yine sözün sultanı aleyhissalatü vesselam bir hadisinde buyurur. Der ki, bilirsiniz müflis insan kimdir? Eshab herkes bile çaşkınlık içerisinde, hatta bazıları bile cevap verecek bir hala gelip çatır ki bu suala. Allah Resulü aleyhissalatü vesselam müflis insanı böyle ifade ediyor. Der o insandır ki dünyada namazı da var, orucu da var, zekatı da var ama ahiret günü geldiği zaman hiçbir şey tapmaz. Çünkü o insan namaz da kılır, yalan da danışır. O insan oruç da tutur, bugün bile değil, böhtan da söylüyor, iftira da değil. O insan bugün humus da çıkarır, zekat da verir ama insan hakkına hüquna tecavüz eliyor. Doğru numune değil. Yani İslam demeli, adına doğru numune değil. Bakın sevgili Peygamberimiz meselene el alarak bu insanları değil ki, bu hem namaz kıldığı hem yalan danıştığı bu insan, kıyamet günü geldiği zaman o yalan danıştığı insana vereceği sevaplarıyla bütün sevaplarını verecek, sevapları tükenecek. Ama bu insanın hakkı kurtarmayacaktır. Müflis hala gelip çatacak. O insanların da günahı o namaz kılanın boynuna yığılacaktır. Çünkü namaz inne salate tenhe anil fehşeyi vel münker deyir Kur'an-ı Kerim. Namaz insanı bütün pisliklerden kurtarır. Bütün çirkinliklerden uzaklaştırır deyir. Madem bizim kıldığımız namaz bizi uzaklaştırmırsa, bizim düşüncemizi değişmeyipse, hayatımızı değişmeyipse, bizim fitretimize yöneltmeyipse, dualarımızın istikametini değişmeyipse, düşüncemizin istikametini değişmeyipse, geçek manasıyla biz namazı kılmışık, namazı kırmışık, kılmamışık. Namazı igame etmedik, namazı muhafaza etmedik. Vaylun lil musallin deyir Kur'an-ı Kerim. Bu tip insanlara ki, vay olsun o namaz kılanların halına kıldıkları namazdan gafildiler. Bakın İslam'ın önemli tarafı insanı, bayağı söylediğimiz gibi 500 ayenin içerisinde insanı düşündürmeye davetidir. Düşün ey insan. Eğer düşüncesiz olarak hadislerde de var o 60 yıl cahilcesine ibadettense bir saat elinden meşgul olmak daha faydalıdır. Hadislerini biz gördüğümüz zaman Kur'an-ı Kerim büyük bir ilmi, hakikatleri bizim önümüze çıkarır. İlk önce bizim öğreneceğimiz ilmimiz bizim kalbimizi nurlandıracak, ışıklandıracaktır. Yoksa elinde ışık olan ama meşeli olan ama ondan istifade etmeyen bir insana çevrilmeyecek. Solmaz Hanım, icazənizle yani mövzudan uzaqlaşmadan belə bir sual ortaya çıxır. Ağa müəllim çox gözəl bir məqama diqqət yetirdi. Ağa müəllim, hansı ki o insanlardan danışdınız ki namaz qılırlar ama ki əməllərində yani İslam adına doğru nümunə olmayan insanlardır ki bunlar da bəzi insanlar var ki ibadətdə deyirlər, lakin onlara doğru nümunə olmurlar və onlar da deyir ki nə olsun, hə, namaz qılır ama zina edir. Nə olsun ki namaz qılır ama ki ailəsinə doğru ailə başçısı deyil və yaxud da yoldaşına doğru həyat yoldaşı deyil və digər yaxşı əməllər etmir. Əməllərdən danışaq və sualım da belədir ki, ümumiyyətlə insanlar əməlləri ilə nümunə olmalıdırlar yoxsa ibadətləri ilə mi? Əslində İslamın ortaya qoyduğu şuurda, düşüncədə
Halis bir niyetle bütün hayatımızı ibadet içerisine çeviririz. Hatta adetlerimizi ibadete çevirdiğimiz bir gerçekliğiyle karşılaşırız. Çünkü madem ibadet ne zaman olur, ne anlama gelir? İbadet o zaman olur ki insan o işi Allah için etmiş olur. Halis Allah rızası için etmiş olduğu zaman o gördüğü emel ibadete çevrilir. Yani sevaba çevrilir. Onun için ahiret azügesine çevrilir. Yani aslında ibadetlerimiz bizim ahiret azügemizdir. İbadetlerimiz bizim kabir hayatımızdaki nurumuzdur. İbadetlerimiz bizim berzih hayatına gittiğimiz zaman o rahmet kölgesinde kalmamız için istifade etmemizdir. Bizim ibadetlerimiz aslında Allah'ın huzuruna alnı ah çıkmamız içindir. O emeller ki belə deyək insanı pisliğe götürür. O iş ki insanı insanlığını elinden alır. İnsanı rezil ve rezalete götürür. Cehennem çukuruna yuvasını aparırsa tabii ki insan ağıllı insan, düşünceli insan derhal o işe son koymalıdır. Ama biz bayağı söylediğimiz gibi nefis taşıyırıq. Bizim nefsimiz, onun o nefsi isteklerimiz, diğer taraftan da unutmayaq ki şeytan kimi bir düşmanımız ve Allah'a vəd vermişdi ki hak yolunda eləşəcək zayıf olan insanları o yoldan uzaklaştıracaktır. Bugün ibadette olan, yani namazını kılan ama bazı pis emellerinden çekinebilmeyen, dediğiniz gibi örnek ve numune haline gelebilmeyecek bir hayat yaşayabilmeyen insanın kusurları var. Ama insanları şahsi kusurlarına göre hesaba çekmek bizim hakkımız olmadığına göre bizim vazifemiz sadece güzel bir tebliğ üslubuyla o insana elindeki olan sermayenin kadirini bil. Hayat sermayenin kadirini bil ey insan. Çünkü ömür vefa etmir. Ölümün yaşı yoktur. Ne zaman geleceğini bilmirik. Herkesin kapısı döyeceği bir hakikattir. Bunu da hiç kim bilmediğine göre ve bu sir de Allah dergahında olduğu için bize düşen vazifelerimiz var. Ha bu vazifelerimiz verdiğiniz sualın içerisinde gizli olur. Bu şekilde ki emel mi yoksa ibadet mi? Biz emellerimizi ibadete çevirebilirik. Kur'an-ı Kerim iman ve salih emelden bahsedir. Sadece emelden bahsedemir. Demeli emelin emel olması için onun salih olması lazımdır. Salih olması için insanın iman etmesi lazımdır. Yoksa çok insanlar var ki imanlıdır ama ağlı hele iman eləmiyib. Çok insanlar da var ki belə deyək, iman edib, ağlı da iman edib ama hele emellerini düzeltmiyib. Yani insanın üzerinde işlemesi, öz dünyasını yerinden inşa etmesi için biraz zamana ihtiyaç var. Çünkü birden bire her şey olmur. Bir gün görürsünüz ki mesela adı bir şey söyleyeyim. Süb namazı namazların şahıdır. İnsan var süb namazına kalka bilmediği zaman onun əzabını çekmir. Mesela bağışlarsız bir futbol komandasında özünün sevdiği bir komanda uduzduğu zaman çok büyük bir endişe yaşayır. Ama süb namazına kalkmadığı zaman onun endişesini yaşayabilmir. Demeli bu insanın imanında bir problem var. Bu insanın Allah'la bağlılığında bir problem var. Önce bunu ıslah etmesi lazımdır. O vehin ışığının insanın kalbi hayatına tamamıyla düşmesine zemin yaratmalıdır. Bizim çirkin emellerimiz, bizim pis emellerimiz, pis düşüncemiz belə bizi namazdan uzaklaştırabilir. Çünkü insan doğru düşündüğü zaman sevap elde edir. Bakın doğru düşünmek insana sevap getirir. Pis düşünmek de insanı günaha sövk edir, teşvik edir. İslam'ın insana verdiği en büyük hürriyet ve azatlık, o büyük hak ve hüquq gerçekliği, o büyük adalet ve şefkat sevgi aslında bu noktada ortaya çıkır. İnsan oyan deyir, sen Allah'ın qulusan, nefsinin qulu değilsen, sen vazifenin qulu değilsen, sen şöhretin qulu değilsen, vazifedir, şöhretdir, bütün bunlar var, dövlət, sermaye, hamısı dünyada kalacaktır. Kim özüyle beraber, hansı Firavun özüyle beraber nesi apardı bu dünyadan? Bakın Hz. Musa Aleyhisselam'ın zamanında çağının Firavunu, Firavunlar deyilir. Ana Rabbikum la'ala deyildi toplumun karşısına çıkıp o kadar insanları özür süren bağışlarsız mangurt hala getirilmişti ki düşünme kabiliyetlerini elinden almıştı ki hatta insanların belə iman etmesi için Firavuna bakırdılar. Bakın o sehirbazları Hz. Musa Aleyhisselam Allah'ın möcüzesiyle onların sehirlerini sona indirir, getirip çıkarır. Elindeki əsanı attığı zaman ilana çevrilmesi bir Allah'ın bir möcüzesiydi. Bütün sehirbazların sehri sona çatır. Onlar hamısı iman edir. Bunu Kur'an-ı Kerim bize söylüyor. Varxasınca ne deyir? Firavun deyir ki, siz menden izin almadıktan önce mi iman ettiniz? Yani bakın görün insanlar hansı hala gelmişti ki Allah'a iman etmesi için gerek Firavun'a desin ki Firavun izin verirsen ben beni yaradan Rabbime iman edeyim. Ey insan unutma bizim atamızın
yediği qidaları ak qana çevirən Allahdır. Bizi ana bətnində 9 ay yolçu edən Rəbbimizdir. Bizi 90 il bu dünyanın bətnində yenə yaşadan havasıyla, suyuyla, yeməyiyle, içməyiyle, bütün nimetleriyle verən yenə Allahdır. Sabah yenə ona qayıdacağıq. Bugün Rəhmanın müsafiri, sabah Rəhimin müsafir olmamız üçün gəlin düşünək. Qur'an-ı Kerim bizi bura yönəldir. Bəli, ağa müəllim, insanlıq halından danışdıq və insanlıq halında niyyət bildiyimiz kimi ən önəmli yerlərdən birindədir niyyət. Və elə insanlar var ki, onlar oruç tutmurlar, zəkat vermirlər, namaz qılmırlar, lakin onların əməlləri çox halaldır. Qazancları halaldır, atdıqları hər addımda halallığı düşünürlər. Ağa müəllim, belə insanların əməlləri, ümumiyyətlə, onların atdıqları o hər addımdakı o halalı qoruyurlar. Onlar, bu halallıq ibadət sayılır mı? Əməllər niyyətə görədir. Bu bir ölçüdür. Nəbilər Sultanı sallallahu aleyhi ve sellemin getirdiği bir ölçüdür. Biz həmd olsun Allaha ki, o gözəllər gözəli Peyğəmbərimizin getirdiği hər şeyə amin deyirik. Öpüb alnımızın üzərinə qoyuruq. Və başqa bir düşüncə də bizdə yoxdur. Allah belə düşüncəyə düşənləri də islah eləsin, doğru yola yönətsin. Çünki aləmlərə rəhmət olaraq göndərilən müəllim odur. Həyatı necə yaşayacaq, həyatı necə yaşamalıyıq, həyatın fərmanları, üslubu, əmir və nəhilər nədən ibarət olduğunu bizə o öyrədibdir. Ona görə də hər şeyin bir niyyətdən başladığını göstərir. Niyyət, o belə deyək, şoran torpağı vətən halına gətirən, daşı qayanı vətən halına gətirən bir gözəllik seyidir. Ölçüsüdür. Eyni zamanda niyyət olmadığı zaman bu boyda bir həc ibadətini yerinə yetirən insan turist olmuş olur. Niyyət olmadan, məsələn, insan namaz qılmış olarsa belə idman eləmiş olur. Ona görə kainatdakı bütün ibadətləri özündə toplayan bir namaz kimi ibadəti belə deyək, bir idman halına çevirir. Eyni zamanda niyyətimiz çox kiçik əməlləri yola düşmüş bir daş və yaxud bir tikanı bir odun qırıntısını belə insanlara əziyyət verməsin niyyəti ilə götürüb qırağa qoyduğumuz zaman ibadətə çevrilir. Ahirət günündə cəhənnəmin üzərindən keçdiyi zaman o etdiyi gözəl ibadətə görə cəhənnəm hayqıracaq. Möminin nuru gözümə düşür, mənim ateşimi söndürür deyəcək. Yəni unutmayaq ki, çox kiçik dediyimiz işlər çox böyük məna kəsb edir haqqatında. Heç bir ibadəti kiçik görməyək, heç bir əməli də kiçik görməyək. İnsan heç bir pisliyi də kiçik görməməlidir. Nəfis kiçik görünə bilər, amma insanı cəhənnəmə götürə bilir, apara bilir. Və şeytanın vəsvəsəsi kiçik görünə bilər, insanı cəhənnəmə sürükləyə bilir. Bu baxımdan bir müsəlman üçün gerçək mənası ilə niyyət çox önəmlidir. Amma örnək yenə Allah Rəsuludur, aleyhissalatü vəssəlam. O, gözəl niyyəti ilə yanaşı gözəl əməlləri var. Həyatının hər anı gözəlliklərlə doludur. Bir gün bu müsəlman üçün mən namaz qılmıram, oruç tutmuramsa, mənim malım halaldır, mənim ibadətlərim, mənim işlərim, əməllərim təmizdir deməyə haqqı çatmır. Çünki namazı həyatımızdan çıxara bilmərik. Namaz bizim həyatımızın mərkəzindədir. Namaz dinin sütunudur. Çıxartdığın zaman həyat sənin, belə deyək, bütün varlığı ilə üzərinə çökmüş hala gəlir. Qur'an oxunmadığı evdə, deyir Peyğəmbərimiz aleyhissalatü vəssəlam, deyir ki, o ev xarabalığa çevrilir. Bir insanın əgər könlündə Qur'anı yoxdursa, könül evi Qur'ansız qalıbsa, nidasız qalıbsa, Allah səsindən, sədasından uzaq qalıbsa, o içdə Qur'an yoxdursa, bağışlarsız o içə şeytanın səsi sədası var. O yerdə mələk olmaz. Ya mələk olacaq, ya şeytan olacaq. Şeytan olması üçün gərək Allah qorusun ki, Qur'andan sıyırlaq çıxaq, dindən sıyırlaq çıxaq. Və doğru din, doğru İslam, saf bilgi insanlara verilməlidir. Bugün İslam dini adı altında açığı bəzən çox yanlış bilgilər insanlara verilir. Və yanlış bilgilərdən sonra da insanlar yollarını azır, çaşır və çaşqınlıqlara gedir. Arxamızda gələn bir nəsilimiz var. Elə yeri gəlmişkən burada ifadə eləməyə çalışaq. Son günlər cəbhə bölgəmizdən xəbərlər gəldi. Şəhidlər əslində verilmir. Şəhidlər qazanılır. Millətimiz şəhid qazandı. Amma biz heç bir zaman üsyankar olmadıq. Biz həmişə torpağımızın qorunması yolunda dayandıq. Biz posta sərhədimizdə dayandıq. Öz vətənimizdəyik. Amma yağı düşmən içəri keçdi, dərsini aldı. Bu günləri xalq yenidən öz ordusu ilə elə ehtişamlı bir hala gəldi, çatdı ki, hər kəsin gözündə, könlündə əsgəri zirvələşdi. Zirvələşən bir hala gəldi, çatdı. Hər kəs bugün əsgər olmaq istəyir.
Milletimiz topyekun birleşti. Bir müsibet geldiği, bela geldiği zaman herkes ayağa kalkır. Mən milletimin, vətənimin, dövlətimin yanındayım mesajını verir ve gerçek mənasıyla bütün intiliqaları, bütün dünyevi şeyleri bir tarafa atır. Bakın, önemli olan mesele budur. Bu düşünce, düşüncədə inqilab budur. Düşüncədə çevriliş budur ki, insan öz milletiyle bir araya gelir, bir yumruq kimi birleşir, bir ürək olur, bir bilek olur ve beləcə bir güç halında milletinin yanındadır. Aslında yağı düşmənlə bizim torbaqlardadır. Gerçek mənasıyla bağışlarsınız, gerçek mənasıyla burada bir həqiqət də var. İslamiyyət əslində topyekun İslam ümmətinin birliyini ortaya koyur. Yəni, ey insanlar ayağa qalxın və ey insanlar birləşin, bir ümmət çərçivəsində birləşin, insanlıq çərçivəsində birləşin, dünyanın parazitləri var, dünyanın nankorları var. İslamiyyət heç bir zaman kafirə, münafiqə qarşı deyil. İslamiyyətin qarşı olduğu küfrə, nifaqa qarşıdır. O bataqları qurtmaq istəyir. Bu baxımdan bir insanın, o iman ağacının qurudulub da cehennem kötüyünə çevrilməsini istəməz. Və İslamın özəl tərəflərindən biri insanı tertemiz olarak bu dünyada yaşatmaq, təmiz nimetlerden yiyib və təmizcə də ibadət etməyi göstərir. Yoxsa mənim qəlbim düzdür, mən təmiz bir insanam, amma namazım yoxdur. Mənim qəlbim düzdür, mənim malım təmizdir, amma malının zəkatını verməmsən. Sən bilirsən, Qur'an-ı Kerim buyurur ki, malın zəkatında, yəni zəngin insanın malında fəqir insanların, miskin insanların haqqı var. Sən o insanın haqqını vermədən deyirsən, malım təmizdir. Və gerçəkdən namaz qılmadan, kainatda hər şey Allaha ibadət edib. Baxın, şeytanın şeytan olduğu yer səcdəsiz anadır. Bir insanın alnı əgər ən şərəfli yeri torpağın bağrına gəlmirsə, mən təmizəm deməyə bağışlarsınız. Biraz insanın gərək cəsarəti olsun bu şeyi söyləsin. Sevgili Peyğəmbərimizin madam qəlbi haşa təmiz deyildirmi? Velilər Sultanı Hazreti Ali Aleyhisselamın qəlbi təmiz deyildirmi? İmam Həsənlərin, İmam Hüseynlərin, İmam Zeynal Abdillərin, əshabın qəlbi, bütün peyğəmbərlərin qəlbi haşa təmiz deyildirmi? Onlar təmiz idi və bu təmizliyə görə də Allaha şükürünü ifadə edirdilər. Buna görə də biz insanlara, ümumiyyətlə bu çağın insanına bir həqiqət də düşür ki, ey insan, sevgili Peyğəmbərimizin vaxtında namazsız müsəlman yoxdur. O günün münafiqi belə namaz zilvəsinə girirdi ki, namaz kılındığı görünsün. Bunu unutmayaq. Bəli. Və bununla bağlı müqəddəs Quran-ı Kerimizdə ayə də var. Yəni onlar namaz kılırlar ama özlərini göstərir üçün kılırlar. Yəni bəli. Çox gözəl bir məqama toxundunuz. O dövrdə namaz kılmayan yox idi. Bugünümüzdə təəssüflər olsun ki, yəni bugünün düşünən insanı, elmlənən, mariflənən insanı bayaq gün elimizdə dedik. Yəni ibadətə gəlmirlər. Ama görürsən çox gözəl əməlləri var. Ama hevslənirsən ki, bu gözəllikdə insan, bu əməllərin sahibi insan, bu halal insan nədən deyək ki, onun ibadəti olmasın və axirətini qazanmasın. Sonra çünki ulamalarımızdan da yəni belə bir deyim var ki, deyirlər dünya həyatından hədəf axirətdir, buna aparan yol isə ibadətdir. Bəli. Əgər həqiqətən bir insanın fitrətində, sualın bəlkə də ikinci hissəsi biraz yarımçıq qaldı, bəli, fitrətində tərtəmiz duyğuları varsa, o insanın həqiqi mənası ilə daim insanlığa yardım etməsi, vəfalı olması, sədaqətli olması, bu insanın sevgi insanı, şəfqət insanı, daim insanlara xeyirli olması şuuru varsa və gerçəkdə elmində də, mariflənmə yönündə də insanlara böyük xeyirləri varsa bu insanın, biz inanır və etiqad edirik ki, İnşallah Allah bir gün o tipli insanları öz yoluna, o haqq yoluna onsuz da yönəldir, istiqamət oradı və belə deyək, o nəzərdə tutulan digər ibadətləri də yerinə yetirir. Yəni, çünki saf iş əməl elədi ki, insan təmiz bir iş gördüyü, yaxşı bir iş gördüyü zaman bir gün həmin o işin zövqünü, onun feyzini, füyuzat hissləri içərisində yaşayır. Yəni, artıq yaxşı bir iş gördü. Məsələn, fəqir bir insan yardım edir. Yardım etdiyi zaman o insanın sevindiyini belə deyək, bir an görür. O bir anlıq sevinc, o həmin gün axşama qədər əldə edə biləcək bütün xeyirlərdən onun üçün daha gözəldir. Məsələn, bir tələbiyə yardım elədi, o tələbiyə kitab alması üçün köməklik göstərdi və yaxud da yeri yoxudu, ona bir şərait qurdu və yaxud da tam ki, oxuması üçün, ona qalması üçün tam kət yerlərindən gəlmiş, bir gün qala bilməyən, imkanı olmayan fəqir ailələrdən gələn evladlarımız var. Bu, millətin sərmayəsidir, bu, millətin evladlarıdır. Yəni, ona gerçək mənasıyla kim gördü, belə bildisə, ona sahiblənir və inandırım ki, bu şuurda olan insanlar var. Allah o salih əməllərinə görə, o təmiz əməllərini insanların mütləq qarşısına çıxardacaq. Çünki nə əkərsən, onu da biçərsən. Bəli. Ağam əlim, mən istərdim
deyilən bu söhbətləri Quran ayələri ilə həm də möhkəmləndirək inşallah, inşallah. Yəni, baxın, müqəddəs Quranımızın Zümər surəsi 17-ci ayəsində buyurulur ki, tağuta ibadət etməkdən çəkinib Allaha üst tutanlara müjdə vardır. Qullarımı müjdələ. Tağuta ibadət etməkdə. Tağut nədir axı? Nədir? Bu dünyadır. Bu bədəməllərdir. Nədir bu tağut? Tağut ümumi bir anlamı ifadə edir. Bütlərin fərqli yönləri var. Bəzi bütlər var ki, onlar belə deyək, heykəllər halında qurulmuşdu. Peyğəmbərimizin aleyhissalatü vesselamın dövründə Məkkəni nəzərimizə gətirək, o mənəvi ekranlarımıza gətirək. O gün bir çox bütlər vardı ki, doldurulmuşdu. İnsanlar elə hesab edirdilər ki, Allah onlardan çox uzaqdır. Bu bütlər insanların istək və arzularını Rəbbə çatdırır. Və ona bir ruzi seyi kimi baxırdılar, yönü kimi baxırdılar ki, ruziləri onların əlləri ilə verilir. Və ona görə gedib ona sitayiş edirdilər, onun qarşısında əylirdilər, ibadətlərini o bütlərə edirdilər, bir çoxları bütpərəst halı ilə. Bəzən də bu bütlərin asnam və visəm deyilən kəlmələr var ki, bunlar bütlərin əslində o tağutun işarətlərini ortaya qoyur ki, bunlar bəzən görünən, bəzən də görünməyənləri olur bunun, görünməyən bütlər. Və görünməyən bütlər isə insanın, məsələn, qəlbindən asılı bir büt var. Nəfis deyilən bir büt. Bir ilan, biz onu əcdahiyə çevirdiyimiz bir ilan. O qədər bəsləyirik, nə istəyirik, veririk. Yəni, onu komfort bir həyatı insan istəyir. Lüks bir həyatı insan istəyir. Və bu çağın da, belə deyə, bugünkü bu qədər nemətləri süfrədə aşıb daşır. Hər cür şeylər var. İnsanların geyimləri bol-bol, yemələri bol-bol. Yəni, neymətlər bol-bol istifadə etmək üçün artıq insan o qədər bu neymətlərdən istifadə edir-edir, bağışlarsız və artıq bir harınlaşma duyğusu, nəmrutlaşma duyğusu ortaya gəlir. İslamın qayəsi budur. İslamdakı mənəvi tərbiyə onun üçündür ki, ey insan, bir gün sənə məqam gəldiyi zaman, bir gün əlinə imkan gəldiyi zaman, bir gün əlinə fürsət gəldiyi zaman fironlaşmayasan, nəmrutlaşmayasan, qarınlaşmayasan deyə İslamın mənəvi tərbiyəsi var. Yəni, əslində yoxsa, bu özü də bir imtihandır. Və gerçək mənasıdır. Və təbii ki, bu baxımdan yəni, İslamın elə üzərində durduğu ki, insanı fərqli-fərqli ibadətlərlə təmizlənməyədir. Çünki ibadətlər insanı təmizləyir. Elə ibadətlər var insanın qəlbini təmizləyir, elə ibadətlər var insanın bədənini təmizləyir, elə ibadətlər var insanın malını təmizləyir, elə ibadətlər var insanın şuurunu təmizləyir. Elə iki ibadəti insan yerinə yetirir. Məsələn, üzərindən keçdik, Ramazan ayı, Ramazan sona çatdı, həyat sona çatdı deyil ki, həyat davam eləyir. Yəni, hər şey, bütün ibadətlər Ramazanın içərisində deyil ki, Ramazandan sonra da oruçlar var. Belə deyək, hələ bir gün Şəvval ayı, hələ bu bitməyib, qutarmayıb. Şəvval ayının orucları. Bəli, bunun 6 gün orucu vardı. Tutmayan insanlarımız varsa, bir anlıq, Rəbbim məndən bu şeyi doğrudur, Qur'anı olmasa istəmirsə də, Peyğəmbərimiz heç bıraxmadığı bir sünnədir. Biz Qur'anın əmirlərini yerinə yetirdiyimiz zaman, Rəbbimizin əmirlərini yerinə yetirdiyimiz zaman, təbii ki, o ilahi sevgiyə sahib oluruq. Və eyni zamanda da Peyğəmbərimizin nafilələrini yerinə yetirdiyimiz zamanda onun sevgisinə sahib oluruq. Ağa müəllim, elə gözəl danışırsınız ki, hər cümlənizdə çox önəmli məqamlara toxunursunuz. Əziz dinləyicilərimiz, mövzumuz ibadətdir və ibadətlə bağlı sizin hansısa bir narahat edən suallar varsa və yaxud da maraqlandıran suallar varsa Ağa müəllimə ünvanlaya bilərsiniz. Əlaqə nömrəmiz, bəli. Telefonumuz artıq, yəni zəng daxil olub. Zəng daxil olub. Nömrəni xatırladım, biz dinləyicimizə cavab verək. 596-71-04, buyurun zəng eləyin. Alo. Salam, Solmaz xanım. Hamısını salamlayıram. İbadət barəsində deyirəm ki, ibadət imanımızı artırır. Amma ibadəti pozan şeylər var. Mən də sual vermək istəyirəm. İnsan, misal, türbəyə gedirlər, bez bağlayırlar. Bütün əməllər, bu vaxtda deyirlər, ibadətlər heçə gedər. Bu nə dərəcə doğrudur? Xahiş edirəm, bir də ağam vərin, qısa da olsa, vaxtda bizim. Çox sağ olun, Solmaz xanım. Çox sağ olun, təşəkkür edirik. Və ağa müəllim, elə dinləyicimizin sualına bir qədər də əlavə olaraq bunu deyim ki, bizim hər gün namazda hər dəfə təkrarladığımız belə bir Fatihə surəsi var ki, orada deyilir ki, biz yalnız sənə ibadət edirik və yalnız səndən kömək diləyirik. Əgər Allaha ibadət ediriksə, Allahdan kömək diləyiriksə, həqiqətən niyə görə türbələrə gedirik, niyə görə orada Allahdan kömək diləyirik? Yəni, orada etdiyimiz dualar daha keçərlidirmi? Niyə görə insanlar bax belə düşüncədədirlər? Əvvəla, burada biraz üzərində duracağımız bəzi məqamlar var. Çünki əvvəla biz
türbələrə olan türbələr nədir? İnsanlarımız nə üçün o yerə gedir? Ümumiyyətlə türbə pir olan yerlər nəyi ifadə edir? Baxın, biraz çağın getirdiği o təlatümlü hadisələrin içərisində bir çox insanların ziyarət ədəbində qüsurlar meydana çıxdı. Dünyanın ən üstün və ən çox ziyarətə layiq olan insanı Həzrət Muhammed Mustafa sallallahu aleyhi ve sellemdir. O özünə salam, salavat göndərin. Mədiniyə getdildiyi zaman, həccə gedildiyi zaman mütləq onu ziyarət eləyir. Və özü də zamanəsində ziyarət etdiyi və belə deyək, ziyarət edin qəbirləri, çünki sizə ahirəti xatırladır mesajını veribdir. Baxın, qəbirə, qəbir sanlığa, pirə getmələr əslində İslamın tərs baxdığı bir yer deyil. Bizim dinimiz sadəcə olaraq insan həyatını sona çatdırdı, artıq ondan qurtar deyə bir şeyimiz yoxdur. Yəni, vəfat edən böyüklərimiz bir alimdirsə, bir nurani pirani zatdırsa, biz bu günləri bir alimin huzuruna gedirik, onun biliyindən istifadə edirik, deyil mi? Yəni, o elm adamı olaraq ondan yararlanırıq. Kitablarından istifadə edirik, düşüncələrindən istifadə edirik, söhbətlərindən istifadə edirik. Həmin elm adamı vəfat etdikdən sonra o yerin, o bölgənin, o millətin insanların üzərində bir vəfa borcudur ki, gitsinlər onun qəbrinə imkan olduğu zaman bir böyüğünü xatırlasın. Pirə getmək, pirlərə getməyin hədəfində bu dayanır. İnsan öz keçmiş böyüğünü xatırlayır və ona ehtiyac olan, əgər ehtiyacı varsa bir fatihə, bir dua edir Allahım ruhunu şad elə deyə. Yəni, pirlərin getilməsində hədəf budur. Amma bəzən insanlarımız açığı bu yerlərə üst tutduqları zaman nəsə, təbii ki, bu günləri inanmırıq ki, bəlkə çox azdır belə insan ki, getsin pillərə getdiyi zaman, qəbirsanlığa getdiyi zaman. Aha, müəllim, çox üzr istəyirəm. Sadəcə bizim yolumuz oralara düşmür. Mən təsadüfən keçən həftə belə bir yerdə olmuşam. Yəni, orada bir qəbirsanlıq vardı, dəfn mərasimində və həmin o yaxınlığındakı pirdə insanların bir dəvə heykəlinin altından o yana bu yana keçib nəsə umduqlarını gördükdə, inanın, mən doğrudan da fikirləşdim ki, ya Rəbbi, biz hansı əsrdə, hansı dövrdə yaşayırıq? Və verilən sual çox önəmlidir. Bəli, ağaclar ora bağlanan o müxtəlif rəngli parçalarla, iplərlə, saplarla bəzənib, sanki meyvələr sallanıb. Bilirsiniz, bu çoxdur, çox təəssüflər olsun, İllər, günümüzdə yayğın bir işdir. Doğrudur, illər bundan öncə bu yanlış ehtiqat, batil inanc daha çox ərazilərimizdə vardı, unutmayaq. Bizim məsələn adi tələbə olduğum dövrdə biz də bəlli zamanlarda hətta məscidləri belə gəlib qara şeylərlə bağladıqlarını görürdük və müəyyən 2-3 gündən sonra həmin belə deyək, universitetin rəhbərliyindən belə o yerdə əhli olan insanlar belə doğrudur, o gün insanların qəlbinə toxunmurdular. Bu işiniz batildir demirdilər, müəyyən bir dövrü gözləyirdilər. Çünki birdən-birə olmur bu şeylər. Amma doğrunu insanlara vermək lazımdır. Açığı, bəlkə də vaxtımız bilmirəm var yoxsa yox, bir həqiqəti anlatmaq istərdik. Bugün inanırsınız, elə bir işi görən bir xanım, 60 civarında olan bizim tələbə qardaşlarımızın birinin yanına gəlir. Elə ağaca qarasını bağladıqdan sonra, şamı yandırdıqdan sonra yaxınlaşıb soruşur ki, oğlum, mən belə bir iş gördüm, bu iş İslamıdır yoxsa İslamı deyil. İslam Universitetinin tələbələrindən biri, 2-3 kursda oxuyan bir tələbə, o deyir, ana, bu iş gerçəkdən İslamı deyil. Gerçəkdən ehtiyacınız varsa, burada məscid var. Qeşək dəstə namaz alın. Gedin məsciddə 2 rükət namaz qılın. İstəyinizi Allahdan istəyin. Ha, bəs mən belə bir şey iş mənə deyən olmadı axı. Baxın, sadəcə bir söz, bir cümlə o insanın bütün ehtiqadını yenidən İslam'a yönətmişdir. O insan, hətta belə deyək, inandırım sizi geyimlərində belə, çünki o adamı mən də gördüm, uzun müddət yoldaşlarımızla belə deyək, onun ailəsinin münasibətləri oldu, falan oldu. Yəni, böyük bir İslam'a doğru addımlarını insanlarımız gördü, tələbələrimiz gördü. Hətta belə deyək, yeməklər pişirib tələbələrə gətirirdi o xanım. Bir dənə sözdən sonra böyük bir, belə deyək, yönəliş oldu. Yəni, insanları elədikləri şeyə görə, qüsurlu bir şeylərə görə ittiham eləmək gerçəkdən heç kimin haqqı deyil. Amma doğrunu söyləmək üslubuna görə çox təsirli olur. Ola bilsin ki, bir şey haqqdır. Söylənən haqqdır. Amma üslubuna görə söylənmədiyi zaman təsiri itir. Bu baxımdan sevgili Peyğəmbərimiz aleyhissalatü vesselam Məkkədəki bütləri söyən, təqqir eləyən adamlara deyir ki, siz onların bütünəyə söyürsünüz. Siz onun bütünə söyərsiniz, o da sizin Allahınıza söyər. Baxın, çox önəmli bir tərbiyəni ortaya qoyur. Yəni, bir insanın inancı ilə, ehtiqadı ilə
Yanlış olabilir o insanın. Batıl inancın içerisinde olabilir. Bir Müslümanın üzerinde emri bir maruf var. Nehi anil münker. Yani güzelliği güzel şekilde tebliğ etmek ki o insan da çirkin işten kurtarsın gelsin. Yani bak bu yönde ikinci sualın ikinci sesine geçecek ki bir insan eğer bilerekten bu şeyleri ki hakikaten şuuru şekilde artık bile ki onun gidip bir yerden Allah'tan değil başkasından bir şey istemesi bu artık bu insanı bilerekten etmesi zamanı çok büyük bir günaha aparıp çıkarabilir. Ve bu bakımdan da insanlarımızın İslami marife büyük ihtiyacı var. Evet. Allah'a şükür ki bu günleri bu mikrofonların kadrini bilmek lazımdır. Evet. Bu verişlerin kadrini bilmek lazımdır ki sayı çoğalsın. Minberlerimizden bu günleri hatiplerimiz var, vaizlerimiz var. Fekli fekli meclislerden Allah razı olsun cümlesinden istikametini de birliğe beraberliğe yönetsin ki aynı bir şeyi söyle. İnsanlara fekli fekli şeyler söylenmesin, yanlış şeyler söylenmesin. Doğru İslamiyet'in o kaynağı çeşmesi öğretilsin ki hamımızın istikametimiz bir yöne olsun. Bəli, hakikaten de sizin kimi insanlar sağ olsun, var olsun ki İslam'a doğru yönde təbliğ etməkdə yardımcı olurlar insanlarımıza. Və ağa müəllim, ibadətdən danışdıq, ibadətdə olmayan insanlardan danışdıq. Lakin elə insanlar da var ki, həyatını bütünlüklə ibadətə sərf edirlər. Yəni, bu nə dərəcədə doğrudur? Onlar düşünürlər ki, evlənmək lazım deyil və yaxud da ki, işləmək doğru deyil. Çünki zamanlarını daha çoxunu evdə ailəsinə xərcləsələr, işdə işlərinə sərf etsələr, ibadətlərinə az zaman ayıracaqlar və bununla da onların imanları zəifləyəcək. Belə düşüncədə olan insanların, yəni imanı ümumiyyətlə zəif insanlardır mı ki, belə düşünürlər? Baxın, sizə bir bu sualınıza görə iki hədis-i şərifi gətirək xatirimizə. İki dəqiqəmiz var, az vaxtı var. Aleyhissalatü vesselamın o varlıq nurunun söylədiyi bir hədisdə deyilir ki, aile qurmaq dinin yarısıdır. Aile qurmaq dinin yarısıdır. Başka bir hədisdə buyurur ki, temizlik dinin yarısıdır. Temizlik, bayağı söylediğimiz gibi, baştan ayağa bir insanın saçından dırnağına kadar olan, mənəviyyatına aid olan temizlik dinin yarısıdır. Digər temizlik, digər yarısı isə, məsələn, evlənməsi, ailə qurması və nəslin artırılmasıdır. Buna çox kiçik baxmayaq. Yəni, ailə qurmaq, nəslin artırılması, əgər nikah yolundan deyilsə, bayaq siz bir kəlmə işlətdiniz, biraz da narahat olula bir zina kəlməsini söylədiniz ki, yəni artıq toplum yanlış bir yolla artmış olur. Böyük bir haramla, uçurumlarla, uçurumlara tərəf getmiş olur. Baxın, İslamın çox bir incə bir hədəfi var. Nikah gətirməyi ilə bağışlarsız bir insan cəmiyyəti ilə heyvan sürüsünü bir-birindən ayırır. Çox önəmli bir mesajı ortaya qoyur, təmizliyi ortaya qoyur. Ya bu nəzafəti, bu təmizliyi, bu paklığı da ortadan götürmək imkansızdır. Çünki bu Allahın hökmüdür. Bunu yerdən insan götürüb bir tərəfə ata bilməz. İnsanların açığı yanlış bir yola getdikləri zaman İslam bilgisindən əsir olduqları an olur. Peyğəmbərimiz Əleyhissalatu vesselamın zəmanəsi çox gözəl bir örnəkdir. Peyğəmbərimizin əshabı, əhl-i beyti də başda olma şərti ilə onlar özlərini hansı şəkildə ibadətə verdilər? Ümumiyyətlə, ibadət dediyimiz zaman ibadətin biraz çalarlarını açmaq lazımdır. Təmiz bir insanın üzünə təbəssüm eləmək sədəqədir. Bu bir ibadət sayılır. Bir insana yardım etmək, Peyğəmbərimiz Aleyhisselatü Vesselam buyurur ki, yardıma ehtiyac olan bir insana yardım etmək mənimlə 10 gün, 5 gün və ya da 7 gün ehtikafda olmaqdan daha faydalıdır. Bir insanın hüznünə, dərdinə, qəminə şərik çıxmaq və ona şərik olduğun zaman da gerçək mənasıyla Allah da sənin dərdinə şərik olduğunu görürsən. Ona görə bu din bir paylaşma dinidir. Bu dində dərdlər paylaşır, sevgilər paylaşır. Sevgi paylaşdığı zaman çoxalır, dərdlər paylaşdığı zaman azalır. Ona görə də ibadətimiz Allahadır. Allah bütün ibadətləri qəbul etsin. Amin. Bizi hifz eləsin. Allah razı olsun sizdən, hörmətli dinləyicilərimiz. İndi isə sıra Allah Taalanın bizə məlum olan 99 adı Əsmaül Hüsnanındır. Bugün Ər-Rauf adına diqqət edirik. Ər-Rauf yaratdığı məxluquna qarşı çox şəfqətli, mərhəmətli və çox cömərd olan deməkdir. Qullarına doğru yolu göstərmək üçün şəfqətindən dolayı elçisi vasitəsilə Qurani-Kərimi göndərən odur. Ya Rauf,
Sən bütün mərhəmətlilərin ən mərhəmətlisisən. Vicdanları şəfqətli bəndələrin rəsulun kimi aləmlərə rəhmət olurlar. Bizi o rəhmət peyğəmbərinin şəfqətinə, şəfaətinə layiq elə. Amin. Allahın buyurduğu peyğəmbərimizin gətirdiyi kimi dinimizi anlayıb yaşamaq arzusu ilə sizinlə sağollaşırıq, hörmətli dinləyicilərimiz. Bəli, əziz dinləyicilərimiz, bugün biz sizlərə Qurani-Kərimdə ibadətlə bağlı müəyyən surələrdən, ayələrdən diqqətinizi çatdırdıq və Allah qatında ibadətin anlamını, dərəcə yüksəkliyini anlatmağa səy göstərdik. Nə qədər etdik bunu siz deyə bilərsiniz və sonda istərdim ki, Həcc surəsinin 77-ci ayəsini sizlərə bir daha xatırladım. Ey iman gətirənlər! Namaz qıldıqda ruku edin, səcdəyə qapın, Rəbbinizə ibadət edin və yaxşı işlər görün ki, nicat tapasınız. Bəli, namazlarımızı işdənliklə, Allaha təslim olaraq qılaq və səcdədən ayrılmayaq, alnımızı səcdədən ayrılmayaq, çünki alnı yerə dəyməyənin könlü nura ərməz deyirlər. Könlümüzün nurlanması diləyi ilə sizlərlə sağollaşırıq. Allah bizi sevdiklərimizdən və ən əsası Allah bizi özündən ayırmasın. Allaha əmanət olun. Allah.